Bildiyiniz kimi 1 iyun Beynəlxalq Uşaqların Müdafiə Günüdür və Dövlət Gömrük Komitəsi, Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsi, Mərkəzi Gömrük Hospital ənənəvi olaraq xeyriyyə tibbi aksiyalar həmin gün keçirdi. Bu il biz Gəncəyə gəlmişik. Burada həm Gəncə Uşaq Evində, həm Sos Uşaqlar Kəndində belə tibbi xeyriyyə aksiyanı keçirdəcəyik. Özümüzlə yüksək ixtisaslı mütəxəssislər gətirmişik. O profil mütəxəssislər hansı ki bu uşaqlara vacibdir. Bunlar arasında pediatr da var, ginekoloq da var, uroloq da var, psixiatr var, psixoloq və s. Hər bir ixtisas üzrə müayinələr olunacaq, uşaqlara balaca hədiyyələr olunacaq. Əgər hansısa erkən biz hansısa tibbi patologiya aşkar eləsək, nə qədər tez erkən həmin patologiya aşkar olunsa, o qədər də o gələcəkdə ehtiyac olsa, o uşaqların müalicəsində təşkil eləmək uğurlu mümkündürsə. Eyni zamanda həmçinin də nəinki tibbi müayinələr, həmçinin biz maarifləndirici aksiyaları da təşkil eləyirik. O mövzular hansı ki uşaqlara, yeniyetmələrə bu aktuallıq kəsb edir. Məsələn, narkotik vasitələr barəsində maarifləndirmə, hansısa başqa uşaqlara vacib qan sancmalar, ilk yardım, ümumi ilk yardım, basic life support, yəni ki təməl həyat dəsti, tədris kursları da bugün təşkil eləyəcəyik və əsas odur ki, bu bir dəfəli aksiya deyil, bu aksiyalar davam olunacaq və biz Gömrük Komitəsi, Tibb Xidmət İdarəsi belə aksiyalar davam eləməyə hazırıq və inşallah gələcəkdə də belə aksiyalar davam olunacaq. Bu günlərin 1 iyun Uşaqların Beynəlxalq Müdafiə Günü münasibəti ilə bizim komanda Gəncədə uşaq evində ilk həkimə qədər olan təlimlə məşğuluq uşaqları öyrədirik ki, əgər hər hansı bir hadisə baş verərsə, uşaqlar necə həmin insana kömək eləyə bilərlər. Bu çox önəmlidir, çünki həkimə qədər olan yardım insan həyatı üçün çox önəmli bir hadisədir. Əgər düzgün yardım göstərilərsə, o insanın həyatını qurtarmış olarıq.